Salam müəllimlər, bir daha xoş gördük hər birinizi. Bu gün sizlər üçün Miq 2023-cü ildə kurikulumma kurikulumdan qəbala düşmüş bir sualı izah etməyə çalışacağam və ə, belə hesab olunur ki, təxmini olaraq sual bu formadadır. Ola bilsin sualda müəyyən dəyişiklik olar, amma müəllimlər bu formada sualı təqdim edədilər. Deməli Sual Kolberqin mənəvi inkişaf nəzəriyyəsi ilə bağlı bir sualdır. E, sual təxminən olunur ki, bu formada olub. Müəllim şagirdlərə dilemma verir. Avtobusda bir e, gənc oğlan oturub, yaşlı qadın isə ayaq üstə dayanıb. Avtobustakı sərnişinlər həmin gəncdən ayağa qalxıb yaşlı qadına yer verməsini xahiş eləyirlər. Gənc oğlan isə ayağımda ağrı olduğu üçün ayağa qalxa bilmərəm deyə cavab verir. Kolberqin mənəvi inkişaf nəzəriyyəsinə görə şagird mənəvi inkişafın hansı mərhələsindədir? Dəyərli müəllimlər, biz Kolberq nəzəriyyəsindən danışanda qeyd eləyirdim ki, məsələn, burada variantlar var itaat və cəzada. Onlar cəzaya görə itaat eləyirlər. Və sonra qəbul olunma mərhələsində xalqın gözündə belə deyə yaxşı görünməyə çalışanlardır. Səlahiyyət və sosial nizamı qoruma mərhələsində olanlar qayda-qanunluya körtəbiyi şəkildə bir mənalı olaraq qayda-qanunlara riayət edənlər. İndividualizm öz şəxsi marağını qoruyanlar, sosial müqavilə isə ə, yalnız belə deyək də ədalətli qərarlar qəbul edənlərdir. Burada da belə deyək, yaşlı qadını ayaq üstəndi və gənc oğlanda oturub. Q və gənc oğlana deyəndə ki, ayağa qalx, yaşlı qadına yer ver, deyir ki, ayağımda ağrı olduğu üçün qala bilmərəm. Bu hansı mərhələyə uyğun gəlir? Belə baxsaq, təbii ki, şəxsi öz mənfeyini başqalarının mənfeyinindən üstün tutanlar hansı mərhələ idi? Təbii ki, individualizm, şəxsi maraq, şəxsi mənfeyini güdənlər idi. Əgər itahat və cəza mərhələsində olsaydı bu, insan başqa insanların məsələn, bu o biləcək də elə deməyindən qorxaraq itayət eləyərdi. Sadə ayağa nə məqsədlə? Yəni qorxduğuna görə, məsələn, insanlar ona hədə qorxu gəlsəydi vəsələ tələb eləsəydilər, qorxduğuna görə ayağa qalxardı. Və yaxud qəbul oluma mərhələsinə olsaydı, o fikirləşərdi ki, mən insanların gözündə qəhrəmana çevrilim. Ayağım ağrılı və yaxud yaralı olduğu halda da mən ayağa qalxım, ona yer verim, hər kəs mənə desinlər ki, bu bir əhsən, afərin desinlər. Əsl həyat sosial nizamı qoruma mərhələsinə olsa, deyərdi ki, bu bizim milli dəyərlərimizdən tutaq ki, biridir. Mən e, yaxşı qadına belə deyək də, yaşlılara yer vermək lazımdır, durub qayda-qanun olduğuna görə buna rəğiyyət edərdi. Sosial müqavilə olsaydı, e, yəni ədalətlə yanaşardı ki, o yaşlı qadındır, ona yaşlılara yer vermək lazımdır, yəni ədalət çərçivəsindən yanaşardı. Amma bu insan öz mənəfeyini e, həmin qadının mənəfeyinə, başqalarının mənəfeyinə üstün tutduğuna görə, yəni bu insanlar hansı halda et eləyirlər. Sadəcə beləcə də qarşı tərəfdən müəyyən bir gözləntiləri olduğu halda və bu öz mənəfeyini o qadının mənəfeyinə üstün tutduğuna görə bu individualizm mərhələsinə uyğun gəlir. Yəni individualizm şəxsi maraq. İndi suallar müəllimlərə ünvanlandıqca bacardığım qədər izah etməyə çalışacağam. E, dedim beləcə bu videonu paylaşım. Bu tipli suallarla qarşılaşsanız, bu situasiyaya diqqətlə baxın. Yəni əsas situasiya ki, yəni bu belədəkə qarşı tərəfin fikri hansı formada ifadə edir? Bu ifadə tərzi ilə əsl olaraq da variantlar variantlara diqqət yetiririk. Yəni öz şahsı mənəfeyini düşünən insan yadda qalsın ki, individualizm şəxsi maraqdır.